Qazaxıstan Rusiyaya sanksiyalardan yayınmaqda kömək etməkdən və Kırımı Donbası tanımaqdan imtina edib. Bu barədə Qazaxıstan Prezident Administrasiyası rəhbərinin müavini Timur Süleymanov deyib. O bildirib ki, onun ölkəsi Ukraynanın ərazi bütövlüyünə hörmət edir və nə Kırımla, nə də Donbasla bağlı hazırki situasiyanı tanımır. Siyasətçi həmçinin sözlərinə əlavə edib ki, hakimiyyət Avropa İttifaqı və Amerika Birləşmiş Ştatları sanksiyalarının Qazaxıstanda da tətbiq olunmasını istəmir. Qazaxıstan rəsmisi onu da vurğulayıb ki, Rusiya bizim onların tərəfində olmağımızı istəyirdi. Amma Qazaxıstan Ukraynanın ərazi bütövlüyünə hörmət edir. Biz nə Kırımla bağlı, nə də Donbasla bağlı vəziyyəti tanımamışıq və tanımırıq. Biz sanksiyalara əməl edəcəyik. Bizdə heç bir problem yoxdur, hər şeyi öz adı ilə çağırmaq fikrindəyik. Rusiya dırnaq arası müharibə sözünü qadağan edən qanunun tətbiqinə qərar verib və bütün bu baş verənləri xüsusi hərbi əməliyyat adlandırır. Amma biz Qazaxıstanda bunu necə var, elə adlandırırıq.